Kanalıma hoş gəlmisiniz. Bugün sizinle nar salatı hazırlayacağım. Tərəvəzli nar salatı. Tərkibində ət, toyuq əti yoxdur. Sadəcə tərəvəzlərdən hazırlamışam. Bilərzik şəklində tərəvəzli nar salatını necə hazırlamışam? Baxıb, gəlin başlayaq. Salam, bugün sizinle tərəvəzli nar salatı hazırlayacağım. Tərkibində ət, toyuq filesi olmayacaq. Sadəcə tərəvəzlərdən çox dadlı, çox ləzzətli nar salatı hazırlayıram. Bunun için bize neler lazımdır? Burada 2 adet köktür. Mən bölmüşüm ortadan 2 yere. Təmizləmişim. 3 adet kartof. 4 adet yumurtadır. 1 adet de çuğundurdu. Onu ayrı kaynatacağım. Kartof, kök, yumurtanı ise ayrı kaynatacağım. Qoyuram bunları pişmeye. Yaxşı-yaxşı pişenden sonra təmizləyəcəm qabıqlarını. Baxın, kaynadılar. Bütün tərəvəzlərim, yumurtam, kartof, çuğundur. Bir de kök kaynadı. Burada bir narı təmizləmişəm. Burada da mayonezdir üzərinə. Qara istiyot yok. Bir de tuz əlavə eləmişəm. Kimisinin simkanla da yiyə bilər. Bu mayonezdan daha dadlı olur. İndi bunu yaxşı-yaxşı karışdırıb belə bir paketə tökəcəm. Siz adi perfolutin gibi də əlavə edə bilərsiniz. Və siz elə bir qaşığını da tökə bilərsiniz. Bunun üçün bir boş qab götürmüşəm. İçinə belə bir stakan qoyuram pən ortasına. İndi başlayıram hazırlamağa. Ayrı bir qabda boş qabın içinə süzgəcin iri gözündən kartof keçirdəcəm əvvəl. Süzgəcin iri gözündən keçirdiyim kartofu indi götürürəm. Qoyuram bu stakanın ətrafına, yayıram belə içinə. Ortası boş duracaq deyə kənarlarından qoyuram ancaq. Baxın belə düzürəm hər yerinə. Duz istiyot əlavə eləməyəcəm çünki mayonezə əlavə eləmişəm. Baxın, belə qoyuram. İndi paketə tökdüyüm mayonezlə hər tərəfini mayonezləyirəm. Baxın, belə mayonezləyirəm. Sonra qaşığın arxasıyla, baxın, belə yayıram mayonezi hər yerinə gəlsin. İndi bunun üzərindən yumurta keçirdəcəm. Yumurtanı da yenə ayrı boş qaba süzgəcdən keçirdirəm, süzgəcin böyük gözündən. İndi yumurtanı da qoyuram belə üzərinə. Baxın, belə səpişdirirəm hər tərəfinə. Onun da üzərindən mayonez əlavə edirəm. Mayonezi yenə qaşıq arxasıyla yayıram. Çox sıxmırıq ki, bir-birinə yapışmasınlar. Asta-asta baxın, belə yayıram. Kökü də belə süzgəcdən keçirdim. İndi yumurtanın üzərindən kökü əlavə edirəm. Kökü yerləşdirirəm hər tərəflə. Kökün üzərindən mayonez gəstirəcəm. Baxın, belə mayonez deyirəm kökü də. Çuğundurdu süzgəcdən keçirdirəm. Çuğundurdu gəzdirəcəm indi üzərinə. Baxın, belə çuğundurdu qoydum. Çuğundurun da üzərindən mayonez deyəcəm. İndi qat-qat hamısını davam edirəm. Bütün tərəvəzlərim bitənə kimi ən son qatda çuğundur olacaq. Baxın, salatımızı belə qat-qat yığdıq. İndi ortasına bir stakan antipasta çıxartacağım. Baxın, ortası belə qat-qatlı görürsün. İndi üzərinin narına bəzəyəcəm. İndi üzərinə nar gəzdirirəm hər yerinə. Narla keçmək bəzəyirik. Bu da olur nar salatımız. Baxın, nar salatımız belə hazır oldu. İçinə baxın, qat-qatdı. İndi qoyuram bunu soyuducuya. Bir saat soyuducuda duracaq, soyuyacaq. Salatımız belə hazır oldu. Əgər bəyəndiyseniz kanalıma abunə olmağı, şərh yazmağı, bəyənməyi unutmayın.